Anladım ki insan təmin olunduqca onu sevindirəcək şeylər azalır. Bunu necə anladım? Günlərin birində dostlarımla bir restoranda nahar edib evə dönürdüm. O vaxtlar uşaqlarımızın 10-12 yaşları var idi. Keyfim yaxşı idi. Belə vaxtlarda adətən bir dükana girib uşaqları sevindirəcək bir şey alardım. Məsələn, meyvə, şirniyyat, dondurma, bu kimi bir şey. Amma o günlər Novruz bayramı ərəfəsi idi. Evdə meyvə də, şirniyyat da var idi. Bəs nə alaydım ki, uşaqlar sevinə bilsinlər? Nə isə fərqli, ayrı bir şey almaq lazım idi. Çünki adi şeylərdən onları sevindirə bilməzdim. Elə bunu düşünürkən ağlıma bir fikir gəldi. İnsan nimətlərlə təmin olunduqca onu sevindirəcək şeylər azalır. Burada başa düşdüm ki, maddi nimətlərlə hər tərəfli təmin olunmaq elə bir təmin olunmazlıq yarada bilər ki, onun boşluğunu heç nə doldura bilməz. Hər şeylə təmin olunmuş insanı nə sevindirər ki? Gərək bir şeyin həsrətində olasan, darıxasan ondan ötürü ki, əldə etdiyidə sevinə biləsən. Əlbəttə, insan daima sevinc axtarışındadır. Amma bunun nə fərqi var ki, suya həsrət qalıb, nəhayət su tapıb içəsən, ya da aya uçmaq istəyib, nəhayət aya uçaraq sevinəsən. Pessimizmin, yəni bədbinliyin əsas səbəbi bilirsinizmi nədir? Bekarçılıq və təmin olunmuşluq. Amma bizə elə gəlir ki, hər şeyimiz olarsa, biz daha çox xoşbəxt olarıq. Ağıllı adam odur ki, bu həyatın sonlu olduğunu və sərvətin ziyadə olduğu evlərdə səadətin yoxa çıxdığını dərk edir.